Salam uşaqlar, hər vaxtınız xeyr olsun. DİM-in rəsmi bəzi məlumatları nəzərinizə çatdırmaq istəyirəm. Deməli bu illəri 26 nəfərin e, nəticəsi e, ləğv edilmişdi. Abiturientlərdən birinin üzərində təfnaşdır olunmuş və nəticəsi e, ləğv edilmişdi. Digər bir abiturient öz yerinə başqa bir şəxsi imtahanda iştirak etmək üçün yolladığına görə və bu da DİM tərəfindən aşkar olunduğuna görə nəticəsi e, ləğv edilmişdi. Bunun əlavə ə, 596 balla müəllimlik ixtisasını bir abituriyent seçmişdir. Nə qədər təəccüblü olsa da təbiəti. Əlavə olaraq ə, 700 bal bu illərə olmadı. Məncə bunun səbəbi onlayn dərslərdir. Dərsə effektiv və şəffaf şəkildə keçirilmirdi. Məktəblər tez-tez açılıb bağlanırdı. Ə, ən böyük səbəblərdən biri də bu idi. Ə, ska gəldiş ixtisas ixtimlərinə artıq 1-ci 4-cü qrupların da nəticələri çıxmışdı. 2-ci 3-cü qrupların nəticələri də artıq çıxıb. Diqqət hər kəsin diqqəti ixtisas ixtimlərdir. Hansı universitetə yazaq? Yaxşı universitetlər hansılardır? Hansı qruplarda ballar qalxacaq, qalxmayacaq? Kəs bal nəçə olacaq təxmini? Bununla bağlı ə, sualınız olarsa şahmat bölməsinə ə, yaza bilərsiniz belə uşaqlar. Videonun bəndi nisbətən kanala abunə olmağı unutmayın ki, digər abunentlər də bu videolardan xəbərdar olub faydalanılsınlar. E, sağ olun, salamat qalın. E, uğurlar inşallah.